Quranda axır zamanla bağlı əbcəd hesablamalar. İkinci hissə. Quranda axır zamanın hicri 1400-cü illərdə olacağını işarə edən bir çox ayələr vardır. Bu ayələrdən bəziləri və orada keçən bəzi cümlələrin əbcəd hesabı belədir. Şeytandan Allaha sığınıram. Allah möminlərə, öz aralarında onlara Allahın ayələrini oxuyan, onları təmizləyən, onlara kitabı və hikməti öyrədən bir elçi göndərməklə mərhəmət göstərmişdir. Halbuki ondan əvvəl onlar açıq-aşkar zəlalət içində idilər. Ondan əvvəl onlar açıq-aşkar bir zəlalət içində idilər. Ayəsinin əbcəd hesabı hicri 1434, miladi 2012-ci il tarixini verir. Savadsızlara özlərindən bir elçi göndərən odur. Elçi onlara Allahın ayələrini oxuyar, onları pis əməllərdən təmizləyər, onlara kitabı və hikməti öyrədər. Halbuki onlar əvvəllər açıq-aydın azğınlıq içində idilər. Ayəsinin əbcəd hesabı hicri 1434, miladi 2012-ci il tarixini verir. Allah göylərin və yerin nurudur. Onun nuru içində çıraq olan bir taxtçaya bənzəyir. O çıraq şüşənin içindədir. Şüşə isə sanki inci kimi bir ulduzdur. O çıraq təkcə şərqə və ya təkcə qərbə aid edilməyən, daim günəş şüaları altında qalan mübarək zeytun ağacından yandırılır. Onun yağı özünə od toxunmasa da, sanki işıq saçar. Bu, nur üstündə nurdur. Allah dilədiyini öz nuruna yönəldir. Allah insanlar üçün misallar çəkir. Allah hər şeyi biləndir. Nur üstündə nurdur. Allah dilədiyini öz nuruna yönəldir. Ayəsinin əbcəd hesabı hicri 1410, miladi 1989-cu il tarixini verir. Allah sizlərdən iman gətirib yaxşı işlər görənlərə vəd etmişdir ki, özlərindən əvvəlkilərə varislər etdiyi kimi onları da yer üzünün varisləri edəcək, möminlər üçün onların özünün bəyəndiyi dinini möhkəmləndirəcək və onların qorxusunu sonra arxayınçılıqla əvəz edəcəkdir. Onlar mənə ibadət edir və heç nəyi mənə şərik qoşmurlar. Bundan sonra küfr edənlər, məhz onlar fasiqlərdir. Yaxşı işlər görənləri yer üzünün varisləri edəcək. Ayəsinin əbcəd hesabı hicri 1434, miladi 2013-cü il tarixini verir. Ey iman gətirənlər! Allah və elçisinə itaat edin. Həm də özünüzdən olan ixtiyar sahiblərinə. Əgər bir şey haqqında mübahisə etsəniz, Allaha və axirət gününə inanırsınızsa, Allah və elçisinə müraciət edin. Bu daha xeyirli və nəticə etibarilə daha yaxşıdır. Ey iman gətirənlər! Allaha və elçisinə itaat edin. Həm də özünüzdən olan ixtiyar sahiblərinə. Ayəsinin əbcəd hesabı hicri 1405, miladi 1985-ci il tarixini verir. Şübhəsiz ki, Rəbbin sənə bəxş edəcək və sən də ondan razı qalacaqsan. Ayəsinin əbcəd hesabı hicri 1427, miladi 2007-ci il tarixini verir. Bax belə, həqiqətən Allah kafirlərin hiləsini boşa çıxarandır. Ayəsinin əbcəd hesabı hicri 1440, miladi 2018-ci il tarixini verir. Müşriklərin xoşuna gəlməsə də, İslamı bütün dinlərdən üstün etmək üçün öz elçisini doğru yol göstərən rəhbərlə və haqq din ilə göndərən odur. Ayəsinin əbcəd hesabı hicri 1426, miladi 2005-ci il tarixini verir. Rəbbimiz, içlərindən onlara bir elçi göndər. Onlara ayələrini oxusun, kitabı və hikməti öyrətsin və onları təmizləsin. Şübhəsiz sən güclü və üstün olansan, hökm və hikmət sahibsən. Rəbbimiz, içlərindən onlara bir elçi göndər. Ayəsinin əbcəd hesabı hicri 1400, miladi 1979-cu il tarixini verir. Sevdiyiniz başqa şey də vardır. Allah tərəfindən kömək, yaxın qələbə, yaxın bir fətih. Möminləri müjdələ. Allah tərəfindən kömək, yaxın qələbə, yaxın bir fətih. Ayəsinin əbcəd hesabı hicri 1402, miladi 1981-ci il tarixini verir.